Mən belə deyək ki, sırf səhiyyə ilə bağlı olan məqamlara sizə yönləndirəcəm sualları, amma bu Delta Crohn'la bağlı, təbii ki, Azərbaycan cəmiyyətində, mətbuatda, sosial şəbəkələrdə artıq müəyyən qədər narahatlıq doğurub. Yəni, bu nədir, nə qədər öldürücü ola bilər, əslində bitmişdi, düzdür, biz bundan əvvəl danışdıq, o qiyafəni dəyişə-dəyişə gedəcək, mahiyyət olaraq qalıb koronavirus olaraq. Amma mart ayında, əslində mən mart ayı bilirdim, sonra məlum oldu ki, əslində yanvar ayından Fransada aşkar olunub ilk dəfə olaraq. Yəni, bugünə kimi Azərbaycanda aşkar olunmasına bağlı hər hansı bir məlumat varmı? Ümumiyyətlə, tibb elmi, konkret o ştamla bağlı nələri bilir və bizim öncədən vurduğumuz peyvəndlər həmin ştama qarşı, belə deyim, keçərlidir. Artıq, yəni, bəllidir mi, yoxsa yenə də açılmamış bir sandıq kimi qalır bizə? Yox, bilinir nə olacaq, amma bilinməyən nə var? Baxın, indi mən dedim, axı, dünya müəyyən klasterlar bölündü. İlk dəfə Azərbaycana koronavirus İrandan gəlmişdir. Bugün biz İranla sərəflərimizi çox ciddi şəkildə bağlamışıq. Düzdür, İranla quru yolumuzu açdıq Naxçıvana görə. Bu müəyyən bir risk daşıyır yenə də, çünki orada düzdür, insanlarımız İrana kesə bilməyəcəklər. Amma İran üzərindən Naxçıvana gedəcəklər. Bəli. Bu da oradakı, o İrandakı gömrük və ya sərhəd xidmətinin əməkdaşlarıyla təmas deməkdir. O cəhətdən risk var, amma ondan sonraki bütün dalğalar bizə Türkiyədən və ya Rusiyadan gəldi. Yəni, biz Türkiyə və Rusiyanın olduğu klasterdəyik. Yəni, Türkiyədə və Rusiyada hansı baş qaldırarsa, bizə də böyük ehtimalla o gəlib çıxacaq. Və bugün əksər ölkələrlə hava bəlim sərhədləri məkanı açılıb. Yəni, orası doğru, Avropa... orası doğrudur, amma yəni, kütləviyyə nəzərə alaq. Çünki burada ehtimal nəzərəsi olanda hansında daha çox, çox olur, case yəni, varsa, yəni hadisə deyirlərdi ona case. Case harada daha çoxdursa, orada şans daha çoxdur. Ona görə də biz bilmirik indi Azərbaycana hansı forması gəlib çıxacaq, amma bilirik ki, gələcək. Yəni, mütləqdir. Bəli, bu mütləqdir, çünki bu hava damcı yoluna keçən... Yəni, yolxucu xəstəklər, bunlar dalğa şəkildə gəlirlər və praktik olaraq heç vaxt bitmirlər. İndi bizə Çində olan Omikronun XL variantı mı gələcək, yoxsa Delta Crohn variantı mı gələcək? Bunların bu dəqiqə dəyək deyəməli, əlki başqa variantlar da olar, çünki başqa klasterlər də var. Sadəcə Delta Crohn-la əlaqədə belə bir xüsusiyyət var. Delta bilirsiniz, çox ağır bir mikrob çıxdı, yəni ölüm, öldürücülüyü faizi çox yuxarı idi. Yəni, mən də öz anamı ondan itirdim. Halbuki, məsələn, İlyarım, Allah özəl əhmət eləsin, İlyarım, məsələn, biz onu qoruya bilmişdik. Amma indi bizim əslində Delta-ya qarşı peyvəndlə qorumamız var. Düzdür, bu zəifləyib. Amma qanda ölçülən o immun cisimlər miqdarı nə qədər azalsa da, hüceyrə hafizəsi səviyyəsində nə də olsa bizim o mikroba qarşı bir hafizəmiz var. Əgər Delta Crohn olsa, yəqin ki, Azərbaycanda ölüm hadisələri o qədər çox olmaz. Hətta Omikron XL də olsa, çünki Omikron özünü ümumiyyətlə dünyada ən zəif formada göstərdi. Praktik olaraq adi bildiyimiz zökəm qripinə, zökəm virusuna çox yaxın oldu. Düzdür, ondan da biraz daha zəifləsə daha yaxşı olar. Görünən budur ki, ona, söz ona doğru gedir.